Evvela televizyonumuzun ilk verilişlerini bütün bölgenin adından, Gürcistan'da yaşayan Azerbaycanlıların adından size uğurlar diledik ve istedik ki bu veriliş daim olsun ve bu veriliş bütün bu televizyon, bütün halkın televizyonu olsun, milletin televizyonu olsun, millete, ülkemize, regionumuza hayırlı ve uğurlu olsun. Var olası sağ olasınız. Bir. Ben de tebrik ediyorum sizin bu yenişinizi. Esas məqsədiniz təbii ki ondan ibarət olacaq ki, hər kəs hər sözünü demək istəyən, hər problemini sizə xalqa çatdırmaq istəyənləri siz də onu efirə buraxasınız və xalqın fikirlərini, yerdə olan problemlərini xalq bir-birindən eşitsin. Əsas məqsədiniz yəni bunu da görürəm. Televiziyanız çox Gürcistanda önəmli bir günlərə təsadüf edir verilişlərinin başlaması. Yəni bugün bilirik ki, yeri idarə etmə orqanlarından seçkilər günüdür. Və bütün NDB məkanında, Gürcistanda bu bir ilkdir. Yəni Gürcistanda artıq icra başçıları birbaşa ümumxalq səs verməsinin yolu ilə müəyyən olunur. Təbii ki, xalqın öz yeri idarə etmə orqanlarına layiqli nümayəndələrini seçmə imkanı verilib və bu haqda Gürcistanın bu demokratik yolda Gürcistana əvvəlcə uğurlar arzulayıram. Yəni bu da belə olmalıdır və belə də davam etməlidir. Biz Azərbaycanlılar isə son 20 ildə ilk kəsdir ki, Gürcistandakı Azərbaycanlılar öz sözünü özləri demək imkanı qazanıblar. Artıq bilirsiniz ki, Gürcistanda müstəqillik qazanandan sonra bütün hər zamanda Gürcistanda yaşayan Azərbaycanlılar ancaq iqtidarı təmsil edirdi, iqtidarı müdafiə edirdi. Amma artıq xalqda bir oyanış var. Xalq öz seçimini eləyir. Artıq müxalif partiyalarda Azərbaycanlıların sayı iqtidar partiyalardan daha çoxdur və bugün bunun bariz nümunəsi Marnelo rayonunda keçirilən yerli idarə etmə orqanlarının seçkilərin ən əsas bariz nümunəsidir. Yəni iqtidar çox təəssüf ki, öz sıralarından bir nəfər belə Azərbaycanlı icra başçısı vermədi 4 rayonda heç olmasa, amma əksinə olaraq Samsk-Xəcabaxetiya bölgəsində bizim baş nazirimiz iki erməninin əlini qaldıraraq Gürcistanın gələcəyi deyə xalqa təqdim elətdiyi erməniləri biz öz zonamızda görə bilmədik. Bunu da əsas götürən Gürcistan azərbaycanlıları artıq öz namizədlərini müxalif partiyalar sırasından irəli sürdülər. Bugün Milli Hərəkət Partiyasından Əhməd İmamquliyev Gürcistanda Marnionların ən çox dəstək verdiyi namizəddir və bu namizəd gəncdir, gürcü dillidir, gürcü dilini çox mükəmməl bilir, Azərbaycan dilini gözəl bilir, ingilis dilində danışıq qabiliyyəti var, idarə etməni bilir, Jivani adına məktəbi qutarıbdır və biz Əhmədi xalqımız üçün xeyirli olacağına inanırıq və bütün Azərbaycanlılara, bütün bölgəmizdə yaşayan Marnelo'nun sakinlərini Əhməd Məmquliyevə səs verməyə çağırırıq. Çox sevindirici haldır ki, seçkilərdə deməli, iqtidar xalqı əsasən bizim məqsədimiz oldu ki, seçkilərə xalqı aktivləşdirək. Yəni, əsasən də bizdə bilirsiniz, qadınlar, yaşlılar seçkiyə çıxmırlar. Çünki seçkidə bir maraq görmürlər. O partiyalarında heç birində şəxsən Azərbaycanlılar üçün onların xüsusi bir proqramı yox ki, burada Azərbaycanlıların ya azlıq təşkil edən millətlərə ötürü nəsə bir əlavə bir imtiyazlar olsun. Ona görə də haqda seçkiyə çıxmaq marağı çox azdır. Və bizim məqsədimiz budur ki, xalqı seçkiyə çıxardaq və onlar öz seçimini eləsinlər. Həm də öz seçimini əvvəlki kimi yox, yəni əvvəllər həmişə iqtidarın namizədinə səs verilərdi. Çünki iqtidar tərəfindən bir baskı olardı, müəllimlərə baskı olardı, resurs mərkəz tərəfindən və yaxud da elə işdə işləyən, devlətdən aylıq alan adamların hamısına bir baskı olardı. İndi xalq artıq bir balaca demokratiyadan istifadə edib ki, yəni Gürcistanda artıq görürsən ki, demokrat əlamətləri özünü bürüzə verir və biz də bugünkü günü öz səsimizi istədiyimiz namizədə vermək imkanı yaranıb. Buna görə də iqtidar, Əlbala müəllimə razıyam, iqtidar bugünkü günü Azərbaycanlı namizəd
vermədi və xalq daha da yəni aktiv iştirak etmək istədiyinə görə həm Burcanazi partiyasından, həm Aqsaqqallar partiyası var, belə bir partiya da var, həm də Milli Hərəkat partiyasından Azərbaycanlı namizədlər verdi. Və bu namizədlərin indi öz aralarında mübarizəsi gedəcək və dövlət tərəfin namizədi artıq bu nəticəni özündə analiz eləyərək ki, yəni bu seçkiyi artıq bu 85% Azərbaycanlı, regionda Azərbaycanlı yaşadığına görə və bu seçkiyi uduzmaq kimi, özünü uduzmaq kimi gördüyünə görə artıq dünən gecə öz namizədliyini geri götürdü. Geri götürdü və indi qalıb yenə bir 5 namizəd qalıbdı. Yenə bir Gürcü millətindən var, Yunan millətindən var və 3 Azərbaycanın qalibində bunların arasında mübarizə gedəcək. Bizim də məqsədimiz odur ki, hansı daha layiqlidir, xalq gözü açıq olsun, layiqliyə səs versin. Yəni, çünki dövlət dili, Gürcü dilidir bugünkü günü. Bizim, baxmayaraq ki, əhəlinin 95%-ı Gürcü dilində bilmir və bizim öz bir regional dilimiz yoxdur. Qanunla dövlət dili strukturlarda iş aparıcı dil Gürcü dilidir. Ona görə də bugünkü günü o vəzifələrə öz namizədliyini verənlər fikirləşməlidir ki, bu dili bilmək lazımdır bugünkü günü. Və ona görə də elə Milli Hərəkat Partiyasının namizədi bizə ən uyğun gəlir. Çünki həm cavandır, 34 yaşında, həm ingilis dilini bilir, Avropa təhsillidir, Gürcü dilini təmiz bilir və ona ümidimiz var ki, xalqın ümidini də o itirməyəcək. Dediyim kimi, partiyaların çoxu elə prezidentlə gəlib, prezidentlə gedən partiyalardır. Yəni, bir illik, iki illik partiyalar. Bu partiyalar 30 illik, 40 illik partiyalar deyil ki, onun hansısa özünün bir xüsusi proqramı olsun. Ona görə partiyalarda maraq yoxdur. Bu partiya keçdin, o partiya keçdin, oradan dedin, buradan dedin. Şəxsiyyətə səs verir ki, əsasən bölgəni, rayonu, şəhəri kim daha yaxşı idarə edəcək, xalqına kim daha çox fayda verəcəkdir. Əsas bu, birinci kriteriya bu götürülür. Yəni, ona görə də yəni, o namizədlərin içində yeri idarə etmənin özü də məncə heç partiyalıq əsas prinsip deyil. Ağzımızda deyirik ki, yeri idarə etmək. Yəni, yerdə kim daha layiqlidir, onu xalq namizəd göstərir. Yəni, burada partiyalıq məncə ikinci arxa plana keçir, ikinci plana keçir. Ona görə də deyərdim ki, məsələ şəxsən mən heç bir partiyanın üzvü olmamışam, heç bir partiyanın da tərəfdarı deyilim. Amma bugün xalqımın layiqli oğlu Əhməd İmamquliyev 5 nömrədən, yəni Milli Hərəkat Partiyadan olduğunu görə mən o partiyanın sıralarından Əhməd İmamquliyevi dəstəkləyəcəm və bütün məni tanıyanlar, məni sevənlər və mənim haqqımda düşünənlərin hamısını Əhməd İmamquliyevi dəstəkləməyə çağırıram. Çünki mən bilirəm ki, gəncdir, millətimi layiqli təmsil etmək imkanları var.